Əfsuslar olsun ki, o vaxtki Azərbaycan rəhbərliyi faktiki olaraq vəziyyəti nəzarətdən buraxdı. Qorxaqlıq, acizlik, qətiyyətsizlik göstərmişdir. Faktiki olaraq o vaxt millətçilər bax, buranı zəbt eləmişlər. Bax, bu meydanda nə qədər anti-Azərbaycan şuarı ilə mitinglər keçirilmişdir. Və bütün bunlar millətçiləri daha da ruhlandırırdı. Ermənistandan bura durmadan erməni millətçiləri, daşnaqlar, qan içənlər, beynəlxalq terrorçular gəlirdilər. Və xalqımıza qarşı etnik təmizləmə siyasəti məhz buradan başlamışdır. Bax, o binada oturanlar, o illərdə oturanlar bütün erməni və Azərbaycan xalqlarının faciələrinin səbəbkarlarıdır. Cəmi 6 il Azərbaycan Heydər Əliyevsiz qalmışdır. Və bu 6 il bizim üçün faciəvi, böhranlı, utanc verici illər kimi tarixdə qaldı. Torpaqlar şal altına düşdü. Bir-birini dəyişən antimilli hökumətlər faktiki olaraq ancaq öz şəxsi maraqlarını qorumağa çalışırlar. Həm Sovet dövründə, həm müstəqillik dövründə. Xüsusilə AXÇ müsavat antimilli cütlüyünün xəyanətkar və satqın fəaliyyəti nəticəsində bütün bu boyda ərazi işğal altına düşdü, sonra da qorxaqcasına öz vəzifələrini güya donduraraq kənara çəkildilər. Yenə Heydər Əliyevin duhası, onun siması Heydər Əliyev amili yenə Azərbaycan xalqının yardımına yetişdi və biz haqlı olaraq Ulu Öndəri Xilaskar adlandırıb o vaxt Azərbaycan dövlət müstəqilliyi əldən gedə bilərdi.